Bəli, yeni bir işə başlamışsınız, yoxsa Silviza Daxarcılığın arkadaşını atmışsınız? Fira, mən artıq Moqazi şirkətində çalışacağım. Çünki burada bütün məhsullar fərqlidir. Fikirləşdim ki, Aqansiya nədir? Aqansiya insanın bir sənəyini canlaşdırır, bədəndən toksinləri atır, qanı yeniləyir, daha nələr nələr. Amma bunlar hamısını əlbəttə ki, sənə məlumat verməyəcəm, çünki istəmirəm. Biz yəni bunlardan istifadə edib, mənim kimi gözələcəksən. Bir sözlə deyirəm, Aqansiyada daha nə var? Nə var? Aqansiyada nə yoxdur? Kremlər, lasyonlar, çaylar, bilmirəm, insanın bədəni üçün vitaminlər, daha nələr nələr. Hələ bunların bir kofeləri var. Dadına söz ola bilməz. Bu kofelərdə ümumiyyətlə heç yerdə yoxdur. Ver bura. Bir sənə gəldim. Tapaq ver bura. Xoş gəldin. Yox! Özüm təbii edəcəm. Sən ki, daparcı olur, öyle TV-də. Mən isə Aqansiyanın əməkdaşı olaraq özüm ondan sonra işləyəcəm. Buyur.